Realdasız Mingəçevir su anbarının ərazisindəyik və burada hazırda təmiz hövzə aksiyası keçirilir. Qeyd edim ki, aksiya Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyinin su nəqliyyatında polis idarəsinin birgə təşkilatçılığı ilə həyata keçirilir və biraz əvvəl də artıq anbarın demək olar ki, böyük bir hissəsi torlardan və plastik tullantılardan təmizləndi. Elə mənim də yanımda hazırda Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə var. Hoş gördük Hikmət müəllim bir daha. Hoş gördük, rəis, sağ olun. Hikmət müəllim, xüsusi ayrılmış qayıqlarla gəmiyə gəldik ki, prosesi daha yaxından izləyək. Bəli. İstərdim ki, tamaşaçılara proses barədə daha ətraflı məlumat verək. Çox sağ olun. Qeyd etdiyiniz kimi hazırda Mingəçevir su anbarındayıq və artıq səhər saatlarından anbarın ərazisi sintetik torlardan təmizlənir. Məlumdur ki, aprel ayından etibarən daxili su hövzələrində və may ayından etibarən sentyabr ayının birinə dək Xəzər dənizi akvatoriyasında sənaye balıq ovu qadağandı. Bununla bağlı öncədən balıqçılara məlumat və xəbərdarlıq edilmişdi və artıq müddət bitdikdən sonra bütün hövzələrdən torların toplanması işi aparılır. Bu aksiyaya qeyd etdiyiniz kimi Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Daxili İşlər Nazirliyinin su nəqliyyatında baş polis idarəsi aprel ayından etibarən start verib. Artıq Şəmkir, Yenikənd su anbarında, Kür çayının Neftçala, Bərdə, Ağcabədi rayonlarından keçən hissəsində, Şirvan kollektorunda, Bakı ətrafı Xəzər dənizi akvatoriyasında bu tədbirlər həyata keçirilib. Ümumilikdə artıq 8000 metrəyə yaxın sintetik tor toplanıb və hazırda bugün də Mingəçevir su anbarında bu işlər aparılır və may ayının sonuna qədər müxtəlif akvatoriyalarda, həm dənizdə, həm daxili su hövzələrində bu iş davam etdiriləcək. Təşəkkür edirəm ətraflı məlumata görə. Çox sağ olun. Bəli, qeyd edim ki, müsahibim Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə idi. O bizə təmiz sövzələr aksiyası barədə daha ətraflı məlumat verdi. Qeyd edim ki, bugün Mingəçevir su anbarının ərazisində təmizlik işləri aparıldı, hansı ki anbarın ərazisi sintetik torlarda və plastik tullantılardan təmizləndi. Mənim hələlik çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.